görüşün başhakimi. Rauf Cabbarov'un start tipi səslənir. Topu meydanın mərkəzindən oyuna Qarabağ futbolçuları daxil etdilər və beləcə görüş başladı. Qarabağ hücumda. Əlican geri qaytardı. Qapıya zərbə endirilir. Top qapıdan aralı keçir. Təhlükəli zərbədir amma bir qədər dəqiqlik çatmadı. Redon Cica'nın zərbəsi. Çərçiyə düşə bilmir Cica. Qayda pozuntusu yoxdur deyir hakim. Oynamaq olar. Isaiah indi boş zona ötürmə. Martins Junior irəliyir. Martins Junior. Junior zərbə mövqeyi axtarır. Zərbəsini endirdi. Çərçiyə girirdi. Zərbə düz o qədər qüvvətli deyildi amma Martins Junior buraydı. Qapıya zərbə ilə tamamlayır Amin Ramazanov. Andrade. Leandro Andrade. Maksim cinahda top sihir ötürmə gəlir Maksim'e Maksim'dən qapı qarşısına və top qapıdan keçir. Hesab açılır. 1-0 Qarabağ hesab dönə keçir. Cinahdan ötürmə və Musa Qurbanlı. 1-0 baxırıq bir daha fikir verin necə qapı qarşısında gedən top və burada Orxan Sadıqlı da herhalde. Qapıçı da bu topa çıxıbsa götürməlidir amma məsələ burasındadır ki burada Musa Qurbanlı Orxanı qabaqladı. Maksim ötürməsi də yaxşı idi və Musa Qurbanlı hələ ki oyunda yeganədir. Şuaybu Medina mübarizəsi. Medina yaxşı oynadı. Martins Junior və hakim penalti nöqtəsini göstərir. Qarabağ qapısına penalti təyin olunur hörmətli tamaşaçılar. Və hakim penalti qərarı ləğv olunur çünki oyundan kənar vəziyyət. Penalti ləğv olundu. Oyundan kənar vəziyyət. Baxırıq, bax budur, bax vardan gələn çəkilən xətt, bax burada oyundan kənar vəziyyət, yəni çiyin burada əsas götürülür. Görək, 2-45 dəqiqədə nələr olacaq? Musa Qurbanlı istiqamət ötürmə gəlir, Musa qapıya zərbə indirir, Orxan. Zərbənin qarşısını aldı heyətləri. Kantariya ötürmə edə biləcəyimi, hələ ki imkan vermirlər, indi qarşısını boşaltdı. Kantariya geriyə ötürmə, Yusif Nəbiyev, Cərməncəsi gələn top. Qapıya zərbə qara qara evdən qayıdır. Top əllə oyun var deyir kəpəs futbolçuları. Qapıya zərbə gol! Əla bir gol idi. Uzaqdan endirilən zərbə. Və Amin Ramazanov zərbənin qarşısını ala bilmədi. Bir daha baxırıq. Topu sinəsi ilə qəbul etdi. Uzaqdan endirilən qüvvətli bir zərbə. Və Amir Ramazanov özünü çatdıra bilmir. Bir daha baxırıq. Həla qol idi. Baxımlı qol idi və hesab bərabərləşir. Cica. Cicadan ötürmə. Şeydayev topladı. Qarabağ ucunda Şeydayev. Qapıya zərbə. Qarşı salındı. Az əvvəlki episodun təkrarına Andrade'nin zərbəsi və Orxan Sadıqlı bu zərbənin qarşısını alır ötürmənədən Ramil Şeydayev idi. İndi Musa Qurbanlı Ramil Şeydayev ilə oynayır. Şeydayev. Şeydayevdən ötürmə Musa. Musa və qapı boş qalmışdı və son anda müdaxilə Abdullah Rzaevdən. Topu boş qapıdan çıxarır Abdullah. Şömrəsi Abdullah Rzaev bir daha baxıq episodun təkrarına. Musa Qurbanlı mübarizəni uddub, qapı qarşı paralel ötürmə və son anda Cica'nın zərbə indirməsinə. Artıq burada Cica zərbə indirməyə hazır idi Abdullah Rzaev. Qeydə alınan episodu bir daha izlədik. Fit verildi. Ötürmə gəlir qapı qarşısına və burada qapıçı Orxan Sadıqlı Medina. Bir daha baxaq, Kevin Medina baş zərbəsi və Orxanın da bəxtindən top düz üstünə. Matek Vırkviya ötürməsi Abdullah Rzaevə yaxşı hücum alınır kəpəzdən. Cərmə meydançasına gələn top başla zərbə alınmadı. Bəs indi necə zərbə var amma. Top rəqibə dəydi və qapının üstündən aşır.
küncdən zərb olacaq. Ötürmə, cərmə meydançasına. Qapçı çıxışda ilk cəhdə götürə bilmədi, amma daha sonra top təhlükəli zondan uzaqlaşdırılır. Zubirdən, indi burada Cəfər Quliyev. Hələ ki top Cəfər Quliyevin nəzarətindədir. Andrade, Cəfər Quliyev. Və topun itirilməsi ilə də Rauf Cabbarov görüşü bitirir, hörmətli tamaşaçılar. Kəpəz Qarabağ maçı 1-1 hesabı ilə yekunlaşır Qarabağdan mövsümdə 3-cü heç-heçə.